Bəli, tamaşaçılar, biz davam edirik. Verilişimizin ikinci hissəsində qonağımız var. Qonağımız Tayvanda üzrə milli komandamızın baş məşqçisi Məmməd Abdullayevdir. Məmməd müəllim, xoş gördük sizi. Salam, təşəkkür edirəm. İlk biraz yumşaq suallardan başlayaq, belə rahat suallardan başlayaq. Necədir vəziyyət, necə gedir işlər? Şükür Allah, hələ ki, hər şey stabil olaraq Tayvanda Federasiyasında bütün işlər planına uyğun olaraq gedir. Qarşıda olan bütün həm yeniyetmə yaş qrupu, həm gənc yaş qrupu, həm böyük yaş qrupu müxtəlif rəsmi yarışlara hazırlıq prosesindədir. Hər qrup ayrı-ayrı təlim-məşq toplanışındadır. Artıq bildiyimiz kimi Taekwondo'dan sadəcə bir nəfər lisensiya qazanıb, Qaşım Magomedov. Ümumiyyətlə, Qaşım haqqında danışaq. Ondan bu lisensiya gözlüdürmü, lisensiya qazanmasına? Belə bir gözləntilər var idi mi, yoxsa sizin üçün sürpriz oldu? Siz sadəcə bir nəfər kimi qeyd elədiniz. Bizdə taekwondo idman növündə yəni iki limit var idi. İki limitdən bir idmançının lisensiyası. İki nəfər gedə bilər, bəli, sadəcə bir. Bəli. Ümumi mübarizədə, yəni Grand Prix yarışlarında Azərbaycan idmançıları hər çəki dərəcəsində lisensiya ala bilər. Sadəcə olaraq Grand Prix yarışlarında müəyyən xal hesabları var ki, o altılığa düşməklə Olimpiya oyunlarına lisensiya qazanmaq olar, amma təəssüf ki, bizim idmançılarımız o sıralamada yox idilər. Sıralamada yox idilər və bildiyiniz kimi sonuncu Bakıda keçirilən dünya çempionatından sonra milli yığma komanda ilə yeni iş prosesi başlandı, yeni rəhbərlik təyin olundu və biraz tam açıq desəm, 9 ay bundan öncədən biz hazırlıq prosesinə başladıq. Və Qaşım Magomedovun bugün lisensiya almağı, hətta haradan lisensiya almağı, Qaşım Magomedov bildiyimiz kimi Qran Şlamdan lisensiya alıb. Bu Qran Şlam seriya yarışdır, çox ağır bir yarışdır. Çox ağır bir yarışdır və buradan lisensiya almaqla həm də tarixə düşdü. Ona görə ki, Qran Şlam yarışının ilk həm çempionu oldu, həm seriyasının çempionu oldu, həm final müsabiqəsinin çempionu oldu. Və bununla da Qaşım Magomedov bir daha sübut eləyə bildi ki, yəni, olimpiya oyunlarında namizədlərdən biri ola bilər. Çünki bildiyiniz kimi, bu gedən yolda Qaşım Magomedov Bakıda keçirilən dünya çempionatının 54 kiloqram çempionu, 58 kiloqram dünya çempionu, sonuncu Grand Prix-nin qalibi İranlı idmançısını, Bakıda uduzduğu Çin idmançısını. Yəni, hər birindən, yəni, birindən rivanş aldı, qalanlarını məqlub etdi. Qisasını aldı belə deyək. Yox, qisas deməzdim ona. Yəni, görsətdi ki, mən liderlər arasında olub. Çünki idman mütəxəssisləri bilirlər ki, dünya çempion olmaq olimpiya idman növündə qəhrəmanlıq deməkdir. Həqiqətən qəhrəmanlıq deməkdir. Bugün 58 kiloqram Azərbaycandan keçirilən dünya çempionatının qalibinin Qaşım Magomedov lisensiya yarışını tutdu. Yəni, bu da belə bir yarışdır ki, orada beynəlxalq turnirdə idmançılar ola bilər, hansısa bir məşhur bir idmançı gəlib beynəlxalq turnirdə ucuza bilər. Çünki onun idman dilinə desə, pikinə gəlmir o. O rəsmi yarışa hazırlaşır. Belə bir yarış idi ki, burada odan olimpiyonlar lisensiya qazanır. Gərin keçən mübarizədə Qaşım ona məqlub oldu və bir daha inam artdı. İnam artdı. Ümidi varıq ki, əlimizdən gələn yiyəcək hər şey yaxşı olsun. Hazırlıqlar necə gedir, Qaşım? Artıq özünü köklülmü? Məsələn, artıq lisensiya qazanıldı. Siz də vurguladınız ki, favoritlər sırasında da elə çətin qalibiyyətləri qazandı. Bax, olimpiyadadan onun və sizin gözləntiləriniz nədir? Bir qızıl medal imkanı var mı? Proqnoz verməyək. Nəyə görə verməyək, mən sizə deyim. Yəni, taekwondo elə bir idman növüdür ki, taekwondo, bilirsiniz, biraz Azərbaycan üçün gənc idman növüdür. Və biraz dinamikliyinə nəyə görə fərqlənir? Hər dəfə bir yeni ulduz mərhəbə. Bugün taekwondo Koreya idman növüdür. Yəni, Koreya vətəni olduğundan baxmayaraq, bugün dünyada Avropa liderliyi eləyir. Bildiyiniz kimi, sonuncu dünya çempionatı, olimpiya oyunları onu görsətdi ki, həqiqətən də Avropa komandaları liderliyi eləyir. Bugün Qaşımın hazırlıq prosesi davam eləyir. Düzdə biz Koreyada kəsilən təlim məhkəb planışında bir az zədə aldı Qaşım bir müddət müalicədən sonra yenidən şükür Allaha bərpa olub. Bizi qarşıda Avropa çempionatı gözləyir. Amma qorxulu bir zədə deyil. Yox, qorxulu deyil. Biraz qorxuya düşdü, amma qorxulu deyil. Qorxulu deyil, Allahın köməklə hələ ki, hiss elətdirməyib, hər şey bərpa olub.
Sadəcə olaraq qarşıda biz Avropa çempionatıdır. May ayının 12-sində ora hazırlıq prosesi gedir. Hal-hazırdır. Avropa çempionatından sonra artıq Qaşım Ağamədovun Olimpiya oyunlarına analizlərdir, mübaxışlardır, fiziklərdir, bütün planı qoyulacaq. Əlimizdə nə gəlir ki, çalışacağıq ki, layiqlı olaq. Məhəmməd bəy, siz belə bir məsələyə toxundunuz ki, Taekwondo Azərbaycan üçün gənc idmanı idi. Amma buna baxmayaraq, əslində Olimpiya oyunlarındakı nəticələrə baxsaq, biz görə bilərik ki, güləşdən və cududan sonra atıcılıq ilə birlikdə 3 medalımız var elə bizim Taekwondo üzrə. Bunun biri də Radik Sayevin əldə etdiyi qızıl medaldır. Amma belə deyə, əldə olunan nəticələr əlbəttə ki, rəqiblərin düzgün analizi, idmançılarımızın hazırlığı nəticəsi olub. Bəs siz hal-hazırda artıq Qaşım Ağamədovun rəqiblərini analiz eləməyə başlamışsınız, yoxsa? Təbii ki, bizim sonuncu lisensiya Pan Amerika hal-hazırda bugündən başlayıb Pan Amerika lisensiya turniri sonuncudur. Ondan sonra oradan 2 idmanç aldıqdan sonra bizdə artıq siyahı var. Aldıqdan bəs qədər idmançıların əksəriyyətini tanıyırıq. Elə var, görüşüblər. Təbii ki, video görüntülərlə hər bir şey, analiz xarakterli məşq prosesləri var bizdə. O mütləq bizdə olmalıdır. Çünki bizdə yəni bir axı təkrar, yəni bir axı qeyd etdim, təkrar edim ki, Taekwondo elə bir idman növüdür ki, bir ay yarımın içində idmançı dəyişə bilir. Bugün sənə məğlub etdiyin idmançı bir aydan sonra elə bir pika gələ bilər ki, həqiqətən də biz bunu görmüşük. Yəni göz olub belə şeylər. Ona görə də analiz mütləqdir. Burada rəqabət ağırdır, çox ağırdır. Yəni, idman mütəxəssisləri də bunu təsdiq edə bilər ki, rəqabət 58 kq olimpiya oyunları üçün çox güclüdür, amma biz də zəif deyilik. Allahım ki, mən düşünürəm ki, iddialıyıq. Bəli. Sizin də qeyd etdiyiniz kimi, yəni Taekwondo çox dinamik bir idman növü olduğu üçün burada tez-tez idmançıların vəziyyəti dəyişə bilir, nəticələr fərqli ola bilir. Bəs elə bunu nəzərə alaraq milli komandanı formalaşdıran zaman sizin diqqət etdiyiniz amillər nələr olur? Yəni idmançıların yarışlarda iştirakını müəyyənləşdirdiyiniz zaman hansı prinsiplərə belə deyək rəhbər tutursunuz? Birisi ümumiyyətlə biz yəni bayaq qeyd etdim, may ayından, iyun ayından biz komanda ilə işləməyə başlamışıq. Bildiyiniz ki, mən gənclərdən ibarət yığma komandanın baş məhcisiyəm və indi artıq böyüklərlə ibarət yığma komanda ilə çalışıram. Əsasən, turnirlərə mən önəm vermirəm, yəni öz fikrimi deyim, yəni beynəlxalq turnirlər bizim üçün keçiddir. Yəni idmançı hər hansı bir planı beynəlxalq turnir üçün pozmur. Yəni, əgər bu ümumi fizika hazırlıq məşqləri davam edirsə, o ilə də davam edir. Və beynəlxalq turnirdə xal qazanmaq, yəni necə deyim sizə, yəni idmançını çalışırıq ki, beynəlxalq turnir üçün yüksəklikdə çatdırmayaq. Bizə əsas rəsmi olan yarışlar var, bizə Avropa çempionatıdır, Avropa oyunlarında istəmanlar. Konkret yarışlar, hədəf olan yarışlar. Çünki idman mütəxəssisləri bunu təsdiq edə bilər ki, bugün heç bir idmançı heç vaxt 3 ay eyni formada qala bilməz. Bu mümkün olan şey deyil. Ona görə biz çalışırıq ki, idmançılarımızı daha çox rəsmi yarışlarda ən yüksək səviyyə çatdırmaq üçün əlimizdən gələnir. Bugün Qaşım Ağamədov, bilirsiniz, yəni izləyirsiniz mətbuatdan. Biz 58 kq hələ ki, buraxmırıq. Lisensiya oyunlarından, əslində lisensiyadan sonra ilk yarış olacaq, Serbiyada iştirak edəcək 63 kq. Çünki Avropa çempionatında biz məcburuq 58 kq-da onu təmsil eləməyini. Çünki Avropa çempionatı biz üçün mühüm bir yarışdır. Orada Qaşım Ağamədov 58 kq-da iştirak edəcək və son olimpiya oyunlarında bir də 58 kq. Qalan turnirlər, hansı ki nəzərdə tutulan turnirlər, təlim məktəb planışları, hər hansı bir çəki məsələsi varsa, orada Qaşım bir çəki yuxarıda mübarizə aparacaq. Belə bir maraqlı məqama toxundunuz ki, idmançıların 3 ay ərzində dəyişə biləcəyini nəzərdə tutursunuz. Bu əslində çox müsbət bir məqamdır. Çünki, məsələn, biz güləşdən danışanda görə bilirik ki, eyni idmançılar daim medal ümidi olaraq qalır və onlardan həmişə eyni statusda çıxış eləməyi gözləyirlər. Bəs bizdə eyni çəki, misal üçün, 58 kq çəki dərəcəsində yarışlarda iştirakı müəyyənləşdirdiyiniz zaman, yəni hətta Qaşımın özünün də hansısa bir rəqibləri varmı milli idmançılar arasındakı? Yəni, belə deyək də, rəqabət nə qədər güclü olsa, aydın məsələdir ki, idmançıların da gücü bir o qədər artır. Yəni, bu bütün idman növləri üçün spesifikdir. Biz zaten futbol haqqında danışanda bunu daha çox bilir ki, Qarabağ güclüdür, rəqiblər zəifdir. Ona görə zəifləməsinin qarşısını almaq üçün rəqiblər də gücləməlidir. Bəs Taekwondo üzrə bununla bağlı hansısa işlər həyata keçirmir? Vəziyyət necədir ümumiyyətlə? Biz əslində bu olimpiya oyunlarının proqramını başlayan zamandan biz 6 nəfər idmançını olimpiya çəkilərində sınamaq üçün hətta adlarını da yığma komandaları təhdid edir ki, bu idmançı var, olimpiya oyunlarına gedən yoldan mübarizə aparacaqlar. Və burada Qaşım Ağamədov
bir qədər tez lisensiya aldığı üçün artıq orada 58 kiloqramın şansı bitdi. Vardı bəli 58 biz 54 kiloqram bir nömrəli idmançısı vardı bizə Səyyad Dadaşov. Onu da onunla yəni eyni yan bayan qoymuşduq ki, yəni bu gün aralarında rəqabət olsun. Səyyad Dadaşov da bir neçə turnirdə biz 58 kiloqram yoxladıq. Layiqli nəticəsini də verdi, döyüşdü də. Sadəcə olaraq Qaşım o çəkinin favoriti sayıldığı üçün yəni reyting baxımından Səyyaddan üstün idi. Amma ona baxmayaraq, əgər bu gün hər hansı bir idmançı real aktivliyini yerinə yetirsəydi, biz o reytingə baxmayacaqdıq. Yəni bu gün hansısa bir qərar verilirsə, o qərarı analiz olaraq, yəni ədalətli şəkildə hansı idmançının daha yüksək inkişafda olduğuna baxıb qərar verəcəkdi. Və bu gün həmin gördüyünüz Qaşımın lisensiya aldığı yarışda biz bütün çəkilərə orada şans yaratdıq. Həm 80 kiloqram, həm 68 kiloqram, həm 58 kiloqram. Və bir ağır çəki orada ağır çəkidə şans verdi. Sadəcə olaraq yəni 2 idmançı iştirak edə bilmədi. O çəkidə hansı 2 idmançı iştirak edə bilərdi. Və Qurani Şamda Qaşım lisensiyanı aldı. Məhəmməd müəllim hazırda Milli Gimnastika Arenasından gəlir. Güləşə izləyir canlı-canlı. Elə onunla bağlı da bir xəbərlərimiz var. Artıq xoş xəbərlər gəlməyə də davam edir. Deməli görür ki, Meşvildişvili İtaliyalı Abraham Canedo-ya tam üstünlüklə qalib gələrək adını yarım finala yazdırdı. Digər idmançımız Turan Bayramov da Rumuniyalı Zurab Kaprayevə 5-1 qalib gələrək adını ən güclü 4 idmançı sırasına yazdırdı. Uğurlar arzulayıq təbii ki komandamızın üzvlərinə. Artıq deyəsən lisensiyalar gələcək bu gün. Davam eləyək Məhəmməd müəllim. Qaşımdan danışdıq. Digər siz vurğuladınız ki 2 yer uğrunda bizə yəni 2 lisensiya yeri var idi. Digər lisensiyanı almaqda mane olan nə oldu? Biz Qaşım Maqomedov lisensiya aldıqdan sonra bizim artıq orada 3 çəki seçimimiz vardı. 80 kiloqram ağır çəkidə 80 kiloqram Eltaz Qafarov, ağır çəkidə Milad Beygeyceqani və digər bizim Həmid Rıza ağır çəkidə idmançımız və Cavad Ağayev. Cavad Ağayev də bizim həqiqətən də nəticə verən potensial idmançılarımızdan biridir. Bildiyiniz ki, Cavad Ağayev gənclər arasında dünya çempionu olub. Cavad Ağayev gənclər arasında olimpiya oyunlarının birinci mükafatçısı olub və sonda böyüklər arasında dünya çempionatının birinci mükafatçısıdır. Sadəcə ümidlərimiz həqiqətən də siz bilirsiniz, Milad Beygi Heyçəqani Azərbaycan taekwondosunda müəyyən dəstək xətti olan idmançıdır. Yəni, 2 qat dünya çempionudur, olimpiya oyunlarının birinci mükafatçısıdır. Bir qədər fasilədən sonra yenidən yəni məşqlərə qayıtdı və bugün seçim üçün yığma komandanın tərkibinə daxil oldu. Amma hələ məşqlər başlayan zamandan olan arasında Cavad Ağayev liderlik edirdi. Ona görə ki, Cavad Ağayev həm cavandır, həm potensiallıdır. Sadəcə olaraq fizioloji baxımdan Cavad Ağayev 22 yaşı var. Əzələ kütləsi böyüdü, boy böyüdü. Yəni çəkib məsələsi biraz çoxaldı. Yəni idmançının günahı baxımından deyil bu. Bu fiziologiya deyə otdur. Özündən asılı olmayan səbəblər. Təbiətin işinə qarışmaq olmaz. Bu gün idmançının əzələ kütləsi böyüyürsə, fiziki qalx çəkisi qalxırsa, bu gün onun yəni o çəkini əzələsindən alıb yarışa buraxmağın biraz əslində necə deyim sizə, məhsusiyyətindən qorxduq. Yəni professional qınağından qorxduq. Şəxsən mən özüm üçün deyim, bu gün Cavad Ağayev həqiqətən də namizədli idmançı idi. Burada analizlər bir qədər elədi, gördü ki, yox. Olimpiya oyunları üçün Cavad Ağayev cavandır inşallah. Bir aydan sonra artıq növbəti olimpiya oyunlarına xal qazanmaq uğrunda mübarizələr ki, davam edəcək. Düşündük ki, Milad Beygərcəqani daha asanda olsun. Milad Beygərcəqani də ağır çəkidə birinci görüşdə alt əzələdən biraz var, baxana deyil, idmançı üçün. Yəni, bugün həqiqətən də... Sədəsi var idi. Yox, orada aldı sədəni. Əvvəl sonra həmişə əbədi rəqiblərindən biri olan, orada da ağır çəkidə 2 nəfər lisensiya ala bilərdi. Biri bu idi, biri bu. Sadəcə olaraq püç baxımından ikiyə düşdülər. Məğlub oldu Norveç idmançıya. Bu bir idmandır. Yəni, bugün təbii ki, biz istəyirik 2 lisensiya olsun. Əslində, istəyirik 4 lisensiya olsun, 4 də qızlarda olsun. Sadəcə olaraq biz işə başlayan zamanda o bu mümkün olan şey deyil idi. Çünki o Grand Prix-dən lisensiyanı almaq üçün bizim idmançımız gələ 4 lisensiya Grand Prix-nin uçsa da mümkün deyil idi. Çünki o bizə sıralanma var da. Yəni 30-32-ci yerdə olan bir şeydir. Sıralama üçün bəlkə. Amma mən böyük uğur hesab edirəm ki, yəni 9 ayın içində, yəni bugün 2 idmançıdan birini aldıq. Yəni, valla, deyim sizə, iş 3 il, 4 il ərəfəsində davam eləsəydi, bir az ola bilərdi.
9 ay ərzində? İstəyir 2 olsun, təbii ki. Federasiya da ona köklənmişdir. Taekwondo Federasiya da bugün idmançılar üçün bütün dəstək edirlər ki, yəni idmançılar yəni, hər bir şəraitdən arxain olaraq Azərbaycan idmanına tam canı ilə tövbəsini versinlər. İdmançılar üçün hər bir şey olur. Sadəcə olaraq bugün bu idmandır. Bəzi, necə deyim, idmandan biraz az anlayış olan insanlar düşünürlər ki, getdi uduzu deməli fiyaskodur. Yox. Elə fiyasko var ki, qələbədən üstündür, inan. Nəyə görə mən onu demək istəyirəm? Gələcək üçün bu idmançı özündən zəifə uduzmursa əgər. Hər bir idmançı, o da hazırlaşır, sən də hazırlaşırsan. Bugün idmandır. Sən bugün hər bir şey, idmançının potensialına baxırsan. Hər bir şey gözəldir, sadəcə o rəqib ondan güclü oldu. Yəni bu məğlub olmaq, heç bir idmançı məğlub olmaq üçün çıxmır döyüşə. Ona görə də düzdür. Müəyyən analizlər olur, səhvlər nəzərdən keçirilir, amma yəni bugün rəqib səndən güclüdürsə, sən də canını qoydunsa, bugün hər bir şeydən istifadə elədinsə, onu məğlub edə bilmədinsə, bu idmançının yəni aşağılamaq deyil. Aşağılamaq deyil. Analiz edib növbəti o rəqib udmaq lazımdır. Qalib olmaq lazımdır. Çox maraqlıdır əslində, yetərincə təqdirə layiq halıdır ki, qələbənin deyil, nəticələrin düzgün analiz çıxarmağı vurğuluyorsunuz. Bəs bu cür belə deyək, məğlubiyyətlərdən sonra hansılardakı rəqiblər adlı sanlı şəxslər olurlar, məğlub olmuş idmançılara adətən necə motivasiya edirsiniz? Yəni növbəti görüşləri onları necə köklürsünüz? Bilirsiniz, bax, bəli, qeyd etdim. Məğlub olan idmançı, əgər indi biz idmançının arxasına çıxırıq, baxıb görürük ki, idmançımızdan rəqib idmançı həqiqətən də güclüdür. Yəni, taktiki cəhətdən və ya fiziki cəhətdən və onun üzərində işləyirik. İşləyirik ki, bu idmançı növbəti dəfə buna nəyə görə uduzdur? O analiz olunur. İdmançı da var ki, bugün Azərbaycanda və yaxud zalın içində möhtəşəm üstünlüyərə malikdir. Amma gedir beynəlxalq yarışda özündən qat-qat zəif uduzur. Var belə idmançılar. Baxsan, hər bir şey var. Belə idmançıları artıq biz çalışırıq ki, daxildə. Daxildə o tonusunu qaldıraq ki, beynəlxalqda. Çünki belə idmançılar, yəni o ruslar, rus idmanı deyilər, Vyaznoy idmançı var. Səfər idmançı. Səfər idmançısı. Yəni belə idmançılar biraz çalışırıq onları daxildə, biraz arxanlaşdıraq, rahatlaşdıraq ki, məsələn, hər bir şeyin var. Əzələ kütlən güclüdür, dinamikan yaxşıdır, sən orada inamlı olmalısan. Amma hansı ki, rəsmi yarışlarda baxsan ki, gözəl idmançı, hər bir şey var, rəqib bunu taktiki cəhətdən üstələdi. Belə idmançılarla həqiqətən analiz olunur və onun üzərində işlənilir. Məsəl üçün, elə idmançı var ki, bir ayaqlıdır. Məsəl üçün, bir ayaqla müəyyən tümətlilab Avropa çempionu da ola bilir. O Avropa çempionu olub tanınandan sonra artıq digər müəllimlər, digər profesional müəllimlər izləyirlər onu. Bilirlər, bir ayaqlıdır. Yəni, tanınmamışdan izləyə bilmirlər. Cavan uşaqda çıxır, bir ayaqla hamını udur. Sonra tanınandan sonra artıq deyirlər ki, bu Avropa çempionu. İzləyirlər onu, gələn dəfə, bir ayaqlıdır. Bir ayaqın qaldırmaq. Zəif nöqtəsindən istifadə edir. Bəli, ona görə də belə analizlər çox olur. Çox olur. Bizim çalışırıq indi biz gənclərə biraz üstünlüyü verək. Gənc komandaya, yəni bugün hərdən gənc komandanı qatırıq böyülərin arasına ki, yəni gənclər üçün stimul olsun. Gənclərdə hansı idmançılar var ki, məsələn, sizin üçün gələcəkdə, bax, belə lisensiya xarakterli turnirlərdə və yaxud olimpiadalarda deyə bilərsiniz ki, bax, bu idmançı bizi böyük etmalı təmsil edə bilər. Bilirsiniz, bax, bu gördüyümüz idmançı, istəyir Qaşım Maqamedov, istəyir Cavad Ağayev. Orada mən əslində hər dəfə bunu vurğulayıram. Biz Qaşım Maqamedov legioner idmançı kimi bir qələmə veririk. Mən sizə xatırlayım, Qaşım Maqamedov 33 kiloqramdan Azərbaycandadır. Yəni, Qaşım Maqamedov, bizdə məsəl üçün, ləzgi idmançısı ola bilər də, ləzgidir, Qusardan gəlir, məsəl, gəlir Azərbaycan. Mən Qaşım Maqamedov legioner deməzdim. Çünki onu Azərbaycan taekwondosu yetişdirib, Qaşım Maqamedov 33 kiloqramla Azərbaycanın, onun atasından bizim münasibətimiz olub, həmişə gətirirdi Azərbaycandır, bizdə döyüşüb, yeniyetmə döyüşüb. Qaşım Maqamedov gənc vaxtı bizim Avropa üçüncüsü olub, yəni bizim mənim rəhbərliyim altında. Dünya çempionatının gümüş mükafatçısı olub, gənclərdən vuruşa vuruşa keçib böyüyə. Mən Qaşım Maqamedov legioner deməzdim. Çünki legioner Radik Saevdir, Milad Beygə Hirçəqanidir. Bunlar artıq böyük idmanla qatılırlar Azərbaycan taekwondosuna, Azərbaycanı təmsil edir. Patima Tabakarova. Öz məhsulumuzu deyək, Qaşım Maqamedov. Sadəcə Qaşım Maqamedov Dağıstan idmançısıdır. Oradan adan olub. Amma bugün 33 kiloqramdan Azərbaycanda böyüyən bir idmançı, yəni Azərbaycan böyüdü bunu. Böyüyən bir idmançı, mən onu öz fikrimi deyirəm, legioner saymazdım. Və bugün sözlə qüvvət deyim, buradan çıxan hər bir idmançı gənclərdən çıxırlar. Bugün Qaşım Maqamedov da aşağıdan
Yəni idmançılar var, biz bugün 45 qram, 48 qram, 51 qram gənc gözəl idmançılarımız var. Qaşımla bir zamanlar 45-48 işləyirdi. Qaşım bizdə Avropa çempionatının bürünc mükafatçısı olub 48 qramda, 55 qramda gənclər arasında dünya ikincisi olub. Yəni bu həmin bu yolu bizim o biri cavanlar da gəlirlər. Bizdə biraz problem o da genetikə inandı bəlkə ola bilər. Ağır çəkilərdə bizdə biraz. Bizdə 68-74-də qədər biraz müəyyən zaman lazımdır. Zaman 68-74-də qədər bizdə bəs qədər idmançılar yetişir. Əsas gənclərdən gətirib qoyub inandırmaq lazımdır. Bu gün hansı bir gənc idmançı böyüklə, böyük idmançı ilə, yəni böyük əzələsində gənc idmançı əzələsi bir deyil də. Bununla yəni üzbəüz gələ bilirsə, mübarizə apara bilirsə, o gənci hiss eləməyəcək. Çünki gənc başqa bir şeydir. Ona görə biz çalışırıq ki, bu gün müəyyən çəkilər ki, hansı perspektiv idmançılar var və onları gənclərin bir nömrələrinə. Onlar artıq bu gün bir ara gəlməmişdən bir gün qabaq biz gətirdik onlarına. Bizdə elektron sistemi bilirsiniz. Hətta açıq döyüşə də buraxırıq onları. Mən gənclərə tövsiyə edirəm ki, sən döyüş oynan, qoy sən uçsun. Sən onu udmaq üçün sən döyüş. Təbii ki, sən ona köklənsən, sən gənci hiss eləməyəcəksən. Çünki bu başqa bir şeydir. Çalışırıq bu yol, yəni bu istiqamətdə. Elə vaxtımız düzdür. Olimpiya oyunları üçün həqiqətən də idman mütəxəssisləri təsdiq edir. Bugün 9 ay müddətində olimpiya oyunlarına hazırlıq prosesi çox azdır. Amma mən inanıram. İnanıram ki və ümidvaram ki, Allah zədədən qorusun, Allah travmadan qorusun. Rəqiblərimiz də çox ağırdır, çətindir. Və inanıram ki, qaşım olimpiya oyunlarında nəticə verdiyindən, verməsindən baxmayaraq bizim gənclərimiz var ki, Azərbaycanı layiqincə təmsil edə bilərlər. Sadəcə olaraq dəstək və istiqamət. Bu düz olandan sonra... Məhməd müəllim, bəzi problemlər yaşanmışdı. Milad Beygi, Heycə Qani, Radik İsayev, məsələn, millidən uzaqlaşdırılmışdı. Daha sonra yenidən qayıtdılar. Bəzi mediada söz-söhbət çıxmışdı ki, maliyyə səbəbləri buna səbəb olmuşdu. İstəyədim sizdən öyrənək, yəni yalan doğru məlumatlar ilk sizdən bilək ki, yəni məsələ nə idi orada, sonra necə oldu, qayıtdılar, yəni? Əsas problem nədən ibarət idi? Milad Beyqi, Heycə Qani və Radik İsayev bilirsiniz, Azərbaycanda həqiqətən də qəhrəman kimi sayılmış bir taekvandoçulardır. Yəni, bunu heç kim fərqi yoxdur. İnkar etmir. İstər Miladla, istər Radiklə, hansısa bir insanın münasibətinin kəskin olmasına baxmayaraq, bizdə federasiya belə bir şey yoxdur kimsə kimi. Amma sadəcə olsa da onu dana bilməz. Radik İsayev bugün qəhrəmandır. Azərbaycanda hətta yeganə idmançılardan biridir ki, bütün kateqoriyalarda nəticə verib. Azərbaycan ikinci belədir. Həmin ili yeganə olimpiyadada qızıl gətirən... Yox, yox, tək o yox, tək o yox. Ümumi Azərbaycan idmançılarının içində yeganə idmançıdır ki, bütün kateqoriyalar olub. Ondan başqa yoxdur. Bizim böyük idmançılarımız var bugün. Yəni, Fəxri Yəsi, Namiq Abdullayev kimi, Elnur Mənbəldi kimi, Fərd Mansurov kimi, olimpiya çempionlarımız, Toğrul Əskər. Amma bu, bütün kateqoriyalar olub. Yəni, bugün Azərbaycan taekvandosunda, o da taekvandon bəhrəsidir. Bugün Dağıstandan legioner kimi gəlib, Azərbaycan böyüdü bu. İstədim, Milad Beygir çıxanı heç bir maliyyə söhbətindən söhbət edə bilməz. Sadəcə olaraq, onlar bir az bundan öncəki bizim İranlı mütəxəssis baş məhzisi ilə yollarını ayırdılar. Və səlam, qalan heç bir intriqaya səbəb yoxdur. Heç bir o, bəyən bilirsiniz, hansısa bir jurnalist bir sözü yazır, o birisi ondan götürür, yazır. Heç bir narazılıq olmuyor. Ancaq sual verdim ki, bəli, olmuyor. Yəni, sadəcə olaraq, onlar oyuna uyğun gəlməyiblər və federasiyanın xəbəri ola olub və deyiblər ki, yollarını ayırırlar. Və sonra təzdən federasiya o İranlı mütəxəssisinə yollarını ayırdıqdan sonra, dünya çempionatından sonra Milad Beygi Heycəqanı yenidən geri qayıtdı. Başqa bir, yəni burada yəni problem, ya bir şey, nəsə bir sıxıntı, belə bir şey yoxdur. Sadəcə olaraq müəllim məşqsi ilə bağlı kiçik problem idi. Öz aralarında. Elə məsələ bundan ibarət ki, siz az öncə haqlı olaraq vurguladınız ki, Qaşım Ağamədovun belə deyək, biografiyası çox da mediada işıqlandırılmır deyə, onu da bir çox hallarda Radik İsayev kimi legioner bir idmançı statusunda qiymətləndirirlər. Amma nəzərə alsaq ki, o peşəkarlaşma mərhələsi məhz Azərbaycan taekvandosu məktəbinin içərisində keçib. Mənə gəlir ki, yəni belə deyək, bu məsələnin indiyə qədər mediada işıqlandırılmamış olmaması media adına, idman mediası adına mənfi məqamlardan bir. Çünki müasir dünyada ümumiyyətlə bir çox idman növlərində, belə deyək, bu cür az yaşından etibarən hansısa bir ölkədə formalaşma yolu keçən çox sayda idmançılar vardır. Düzdür, futbolda daha çox bunlar rast gəlirik.
çünki futbol populyar idman növüdür deyə baş verən hadisələr daha çox işlendirilir. Amma yəni, bu cür hallarda çox deyil Azərbaycan idmanındakı, az yaşlanan hansısa bir idmançı Azərbaycana gəlsin, Azərbaycanda formalaşsın. Elə az yaşlardan danışmışkən siz az önce çox maraqlı bir məqam vurğuladınız ki, yəni taekwondo az sayılı elə idman növlərindən biridir ki, uzaq şərqdə yaransa da, Koreyada yaransa da, hal-hazırda burada lider ölkələr, Avropanın belə deyək aparıcı ölkələridir. Bu da təsadüfü deyil nəyə görə? Çünki belə deyək, ümumiyyətlə şərqdə ənənələrə meyillilik var. Qərbdə isə bunun əksinə olaraq innovasiyalara, yeniliklərə can atma var. Və mənə elə gəlir ki, yəni Avropanın taekwondo ön plana çıxması məhz belə deyək, bu idman növünün təkmilləşdirilməsi, yeni yanaşmalar tapması, metodlar ortaya çıxarmasıyla bağlıdır. Bəs necə hesab edirsiniz? Azərbaycanın gənc taekwondoçularına və eyni zamanda tək gənclərə yox, ümumiyyətlə milli komandanın üzvü olan idmançılara da siz həmin o Avropa idmanında baş verən yenilikləri, yəni yeni metodları, yanaşmaları çatdıra bilirsiniz mi? Yəni siz də Azərbaycan taekwondosu hal-hazırda dünyanın aparıcı ölkələrinin taekwondo məktəbləri ilə belə deyək, ayaqlaşa bilirmi? Belə qeyd edək, pandemiya dövrünə qədər, pandemiya dövrü, bildiyiniz kimi pandemiya dövrü hər bir yəni, Azərbaycandan yan keçmədi də. Yəni, bu biraz gəlir, lap açıqlayın. Bütün sahələrə təsir göstərir. Deyərsiniz ki, yəni, keçmədi pandemiya bütün Avropada var, hər yerdə var. Sadəcə olaraq bizdə biraz yanaşma biraz başqa cür oldu. Özü görürüz, idman iki ilə qədər biz idman sahamız kənarda qaldı. Bizim, biz üçün o böyük bir, yəni böyük bir zamandır ki, idman sahamız. Amma pandemiyaya qədər mən sizə deyim ki, Azərbaycan gəncləri, Azərbaycan gəncləri dünyada, Avropada yox, dünyada dəstək xətti olan gənclər olub. Yəni sonuncu olimpiyaya qabaq bizim Avropa çempionumuz 2 dənə, ondan qabaq dünya çempionu, hər il biz gənclər arasında dünya çempionu vermişik, olimpiya oyunlarının çempionu vermişik gənclər arasında. 2014-cü ildə bizdə bilirsiniz, bir qız bir oğlan, yəni, həm dünya çempionu, olimpiya çempionu oldu, həm dünya ikincisi oldu. Sonra hər etap biraz pandemiyadan sonra yəni, yəni aşağı gəlməyə biraz başladı. O da nə ilə bağlı olar ki, mən bağlılığı deyirəm. Yəni biz yəni kənara çıxa bilmədik. Avropa ölkələrinə baxmayın, hamısı bir-birinə yaxındır. Ən azından bir yerə yığışıb bir kamp eləyə bilirlər. Üstəlik Avropa İttifaqı ölkələri arasında sərhədlərin belə deyək şərt xarakteri daşıması. Sizə inandırım ki, bu gün Ukrayna kimi dövlət bütün məsələn Ukrayna bilirsiniz də, yəni biraz müharibə şəraitində vəziyyət çətindir. Amma bu gün olan idmançıları hansı yarışın registrasiyasını atırsan oradadırlar. Yəni biraz viza məsələsi yoxdur. Dairə, avtobus otururlar. Bizdə biraz o məsələdən. Məhəmməd bəy, vaxta az qalıb sizə bu son sualı da verim, vacib bir sualdır. İndi danışdıq, Milad Beygi Heceqani lisensiya qazana bilmədi olimpiyadaya. Təbii ki, yaşı da artıq çoxdur, 33 yaşı var. Növbəti 2028 olimpiyadası üçün 37 yaşı eləyir bu. Demək olarmı ki, artıq Heceqani karyerasını bitirdi? Bu barədə heç bir məlumat yoxdur. Məlumat yoxdur. Yəqin çox qərarlı. Çünki yaş olaraq təbii ki. Bəli, bu ağır çək elə bir çəkidi ki bizdə. Yəni onu vuruşmaq olur. Yəni bu yəni proqnozlar da var, sübut da var ki, yəni bu ağır çəkilərdə yəni hələ tam demək olmaz. Uzun ömürlü olur ağır çəkir. Amma yəni onun özündən asılıdır. Bu barədə hələ bir heç bir məlumat yoxdur. Sadəcə zədəsini hələ bərpa eləyir. Ondan sonra qərar yəqin ki o daxili qərar olacaq onun. Qərar verəndən sonra federasiya rəhbərliyi də o qərara uyğun olaraq göstərişini verəcəklər. Mən də sizdən bir əslində sonda bir sual soruşmaq istəyərdim. Belə deyək, biz əgər Azərbaycanın olimpiya oyunlarında iştirakçılarına baxsaq taekwondo üzrə, belə bir tendensiya müşahidə edirik ki, 2016-cı ildə Rio olimpiya oyunlarında Azərbaycanın taekwondo üzrə 4 idmançı ilə təmsil olundu. Daha sonra 2020-ci ildə ya da 2021-ci ildə Tokyoda 2 idmançı ilə təmsil olundu. İndi 1 idmançı ilə təmsil olunacaq. Yəni sanki düzdür, siz deyirsiniz 9 ay vaxt var idi, aydın məsələ ki, bu müddətdə hazırlaşmaq biraz çətindir. Amma sanki ümumiyyətlə, belə deyək, müəyyən bir tənəzzülün olduğumu hiss olunur, yoxsa bu nə ilə bağlıdır sizə? Və yaxud da növbəti olimpiya oyunlarında bu rəqəmləri yaxşılaşdırmaq sizə alına biləcək bir məsələdir? Hədəf əslində odur. Hədəf əslində odur. Yəni, bayaq yəni, qeyd etdiyim kimi sözün üstündə yəni, dayanım. Yəni, 9 ay müddətində 4 dənə lisensiya almaq qeyri-mümkün olan bir şeydir. Yəni, bunu idman mütəxəssisləri deyə bilər. Yəni, bu, mən məsələti özümün üstündən götürməmək üçün demirəm. 4 ay, ümumiyyətlə, baş məhsli kimi gələb orada posta xidmət eləmək, 9 ay qalmış, heç bir profesional məhsli orada gələ bilməz. Düzdür. Yəni, bunu hər bir mütəxəssisdən soruşa bilər. Sadəcə olaraq taekwondo bizim canımızdır, biz taekwondo ilə böyümüşük. Çalışırıq ki, əlimizdən gələn eləyək ki, sevgi də var, təbii ki. Amma 2028-ci il üçün yeni planlar tutularsa, təbii ki, Azərbaycan idmançıları gözəl idmançılardır. Düzgün istiqamət olsa, 4 qız, 4 oğlan da almalı.
Çox hoş oldu sizden söhbət eləmək. Elə sosial mediada sizi bir çoxlara taekwondo üzrə uğurlarımızı memarı adlandırırlar. Ümid edirik ki, gələcəkdə də yeni taekwondoçularımızın növbəti nailiyyətlər qazanmasında mühüm rol oynamağa davam edərsiniz. Təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm dəvətiniz üçün. Var olas. Ümid edirik, Qaşım da bizi sevindirər medallarla. İndi əyarı hələ ki fərqi yoxdur. Yəni gümüş, bürünc, qızıl. Yəni bu bizim uğurumuzdur. Azərbaycan idmanı üçün uğurdu. Məhəmməd müəllim bir daha sizə dərin minnətdarlığımızı bildiririk. Bəli, əziz tamaşaçılar, qonağımız Məhəmməd Abdullayev idi. Taekwondo üzrə milli komandamızın baş məşqçisi. Biz ayrılan vaxtın sonuna gəldik. Sonda isə təbii ki baş sponsorumuz barədə məlumat verək. Verilişimizin baş sponsoru Mislidir. Misli ilə istənilən idman növlərində yüksək əmsallarla mərc eləyə bilərsiniz, əylənə bilərsiniz. Necə deyərlər, mərc həyəcanını Misli ilə yaşayın. Bizdən bu qədər, hələlik.